Gündem Xəbərlər kanalına hoş gəlmisiniz. Zəhmət olmasa videonu maksimum bəyənin ki, erməni şərəfsizləri belə videolara şikayət ata bilməsin. Hər kəs yorumlara Qarabağ Azərbaycandır yazsın. Uzun sürən onkoloji xəstəliyinə görə ehtiyata buraxılan və qəbul edilən qərarla razılaşmayaraq YouTube media paylaşım şəbəkəsində ölkə başçısına müraciət edirdi. Polkovnik Elnur Məmmədov özünün şəxsi maraqlarını və ambisiyalarını düşünərək artıq bununla bir neçə dəfədir ki, belə addımlara əl atır. Görünən odur ki, bu hal ehtiyata buraxılan hərbi qulluqçuda vərdiş halına çevrilib. Bu barədə Müdafiə Nazirliyi məlumat yayıb. Bildirilib ki, əvvəllər də xidməti karyerasında onunla bağlı bəzi qərarlar qəbul edilərkən, o hərbi xidmət keçmə haqqında əsasnamənin tələblərinə zidd addımlar atmağa cəhd göstərib. Bundan başqa artıq ehtiyata buraxılan polkovnik əvvəlki illərdə dəfələrlə səhhəti ilə əlaqədar olaraq ordu rəhbərliyinə müraciət edib və indiyədək 8 dəfə Türkiyəyə göndərilib. Müalicə dövründə bütün xərclər Nazirlik tərəfindən qarşılanıb. Nizamnamə qaydalarına uyğun olaraq Müdafiə Nazirinə rəsmi müraciət etmədən hərbiçi etikasına və yüksək rütbəli zabitə yaraşmayan hərəkətə yol verməsi əvvəlki illərdə etdiyi hərəkətlərin təkrarıdır. Həqiqi hərbi xidmətdə olmağın son yaş həddini keçən Məmmədov, Hodgkin limfoması, xroniki gedişli remissiya mərhələsində diaqnozlu xəstəliklə hərbi xidmətə yararsız hesab olunaraq ehtiyata buraxılıb. Onun vətən müharibəsində heç bir yaralanması olmayıb. Məmmədovun sosial şəbəkələr vasitəsilə yaydığı məlumatlar yalandı, heç bir əsası yoxdur. Azərbaycanda və dünyada baş verənləri bilmək istəyirsinizsə kanalımıza abunə olub videonu bəyənməyi unutmayın.